Salam dostlar, hamınız kanalıma xoş gəldiniz. Çoxdandır video çəkmirdim. Bunun səbəbi abunələrin gəlməməsi və izlənmələrin gəlməməsi. Az izlənmə gəlirdi, gəlsə də like gəlmirdi. Ona görə yenidən videoya başladım ki, yenidən abunə yığım və like-lar çoxalsın, izləmələr çoxalsın. Sizlər izləyib, amma like atmırsınız. Hamımız azərbaycanlıyıq. Bilirsiniz ki, Azərbaycanda YouTube çox səviyyəsi çox aşağıdır. Bunu qaldırmaq üçün sizlər lazımsınız, amma sizlər də kömək eləmirsiniz. Amma başqa ölkələrdə bütün izləyicilər öz ölkələrinə abunə olur, like atır. Amma sizlər öz ölkələrinizdəkilərə bəzilər biz like atıb abunə olursunuz. Digərlər biz pis-pis komment yazmaqlardan başqa heç nə eləmirsiniz. Nəsə, uzatmadan keçək əsas səbəbə. Baxın, bu günlərim altından da gördüyünüz kimi videonun sizə monopoliyanın necə oynandığını öyrədəcəm. Dəyəli monopoliya belə bir şeydir. Monopoliyanın içində sadəcə böyük bir belə, baxın, kağız olur. Mən sizə yaxından göstərim. Baxın, bir dəqiqə. Baxın, belə bir kağız olur, dostlar. Bu kağızda deməli, baxın, əsas burdan bura qədər, yəni ki, bu, necə deyim, burdan bura qədər, baxın, bu, bununla, bu da daxil olmaqla 11-dir, amma bununla bunu saymasaq 9 ədəd olur. Deməli, əsas şeylərdən bunları başlamamışdan əvvəl sizə nəyə göstərəcəm, baxın. Deməli, bunun içində evlər və otellər olur. Onların hamısını bir-bir başa salacağım. Birlik, beşlik, onluq, yirmilik, əllilik, yüzlük, beş yüzlük pulları olur. Sonra baxın, belə oyuncular olur. Sizin qoyacağınız oyuncular. Bunlar da zərdir. İki dənə zər. Götürün bunları. Aha. Bu kartlar isə... Baxın. Bir dəqiqə. Baxın. Bu kartlar isə buranındır. Bunları oyuna başlamamışdan qarışdırıb bura qoyurlar. Onu da bilirsiniz, necə görürsünüz dostlar. Zəri atdınız, əgər oyuncunuz belə bir işarəli yerə düşdüsə, burada və yaxud da burada və yaxud da burada və yaxud da elə burada. Bunlardan birinə düşdüsə, siz bu kartlardan birini götürüb baxırsınız, orada sizə uyğun şeylər var. Pis də var, yaxşı da var. Deməli, sonra bu kart. Bu kart şans kartıdır. Bu kartları da başlamamışdan qarışdırıb bura qoyursunuz. Zərə atdıqda oyuncunuz bura, bura və bura düşdüyü də o kartlardan, bu kartlardan götürürsünüz. Bunun da içində şanslısı da var, şanssızı da var. Hə, deməli, sonra bu kartlar qaldı. Baxın dostlar, bu kartlar isə oyun kartlarıdır. Yəni, buranın kartlarıdır. Baxın, o rənglilərdir. Acar bunların, deməli, qaydalarını öyrədəm sizə. Nə rəngli adına görə baxıb alırsınız. Bunlar da pullandı. Görürsünüz, altta pulları yazılıb. Bunları da qoyaq qırağa. Aha, keçək əsas məsələyə. Qaydalar belədir. Oyuna başlayanda 1500 və yaxud da 2000 manat pul götürür. Oyuncuların hər biri. Məsələn, gəlin birini götürək biz. Tutaq ki, biz buyur, da dostlar. Deməli, başlanğız dostlar, baxın, burada olur. Burada. Sonra biz zəri atırıq, dostlar. Məsəl üçün göstərəcəm. Neçə düşdü, dostlar? 6-6, 12. Bir başa gəlirik bura. Yəni ki, siz saya gəlin, mən əzbərləmişəm ki, bura gəlirik. İndi sizə kartların mənasını başa saldım. Bütün rəngli kartlarda ev tikmək olur. Əgər o kart sizindirsə, orada ev tikmisinizsə, ora başqa bir oyuncu düşərsə, sizə pul ödəyəcək. O pullarda, baxın, kartın üstündə yazılır. Məsələn, bir evə neçə, iki evə neçə. Hə, belə, dostlar, evdir burada, düzdür. Siz otel tikmək istəyirsiniz. Onu da deyim ki, gələk bir yerdə ev tikmək üçün, məsələn, yaşılda tikmək istəyirsinizsə, gələk burada yaşı rəngin üçü də siz olsun ki, ev tikəsi. Sarıda da eyni şey. Bütün rənglərdə elədir. Və otel də necə tikəsiz dostlar, evləri aldıqdan sonra hara istəyirsiniz ev alın. Məsəl üçün, burada sizin 4 dənə eviniz var, bura otel dikmək istəyirsiniz. Əgər 3 kartın düzə dəqiq sizdədirsə, burada 4 evi qoyub yerinə 1 dənə otel qoya bilirsiniz. 4 evin amma.
Əgər burada indi 4 ev yoxdursa, bura otel qoymaq istəyirsinizsə, Promoy otelin pulunu verməlisiniz. Hamısı da burada yazılır. Məsələn, 4 dənə ev 100 dollarsa, siz 500 dollar verməlisiniz otelə getmək üçün. Fərqli-fərqli qiymətlərdədir bu kartlar və fərqli-fərqli şeylərdir. Sonra, baxın, bununla bu işıqla krant lazımsız bir şeydir. Onları almazsanız, tövsiyə edirəm ki, ora düşərsə almayın. Çünki bu sadəcə 150 dollardır. Amma siz bankrot olduqda bunu 75 dollar sata bilərsiniz. Bu isə heç nəyə yaramır. Sonra baxın, hər birinin ortasında gördünüz? Hər birinin ortasında bundan var. Bu nə üçündür? Məsələn, gəldiniz bura düşdünüz dostlar. Baxın, atımız düşüb bura. Bu kartı alırıq. Kartların içində var. Sonra bura düşən, əgər bir kartın bu təkcə bu sizdədirsə, o biri qaralar yox. Bura düşən 25 dollar ödəyir. Əgər ikisi sizdədirsə, bu ikisindən birinə düşən sizə 100 dollar ödəyir. Əgər üçü sizdədirsə, məsəl üçün bu sizdədirsə, o bu üçündən birinə düşən sizə 150 manat ödəyir. Əgər 4 qaranın 4-ü də sizdədirsə, onlara düşən 200 dollar ödəyir. Onu da deyim ki, əgər siz bura düşdünüzsə, orada məsəl üçün yazır: 2 dəfə qabağa getmək 100 manat, 3 dəfə qabağa getmək neçə manat, 4 dəfə qabağa getmək neçə manat. Belə qiymətlərlə yazır. Qabağa gedə bilərsiniz ora düşdüyünüzdə və yaxud da bura düşmüsünüz. Əgər oral hava limanında, sizin o limanda buradan bura gələ bilərsiniz. Pulsuz, heç bir şeysiz. Nəysə, keçək o bir şeyə. Məsəl üçün, dostlar, bu bilirsiniz nədir? Baxın, bura düşdükdə siz 100 dollarınızı qoyursunuz bura. Sonra bura kim düşdüysə onu götürür. Hə, bəli. Sonra bura. Əgər siz bura düşdünüzsə, burada heç bir şey yoxdur. Amma siz bura düşərsinizsə, buradan türməyə gəlirsiniz, türmədən də 3 xoddan sonra çıxırsınız. Amma istəsəniz 100 dollar verib çıxa bilərsiniz və yaxud da deyirsiniz ki, mən zərər atacam, qoşa düşəcək, onda çıxacam. Əgər qoşa düşməzsə, yenidən 2 raundunuz qalır. O birilər atır, siz hələ də orada qalırsınız. Sonra dostlar, əgər buradan başladınız, sonra bir kuruq vurub yenə bura satdıqsa, 200 manatınızı götürüb cibinizə qoya bilərsiniz. Sonra nə qaldı deyim də dostlar sizə. Hə, bu oyun belədir dostlar. Bu oyunu ən azı 3 nəfər oynamalıdır. Nəyə görə dostlar? Baxın, 2 oyunçu buradadırsa, buradan başlayırsa, bəs bir oyunçu nə lazımdır? Bir oyunçu da bankirlik eləyəcək. Məsəl üçün, siz bunu almaq istəyirsiniz, amma sizin ərizə 500-lüyü. 500-lüyü qoyarsınız, o sizə 180 manat qaytaracaq və bu kartları sizə verəcək. Belə dostlar, yəqin ki, hər şeyi başa saldım. Başa düşməyənlər kommentariyada hər şeyi yazsın. Onlara başa salım. Bir də ki, baxın, bu da dostlar. Bura düşəndə 200 manatınızı banka verirsiniz. Nəsə dostlar, hər şeyi göstərdim. Sağ olun, salamat qalın. Gələn videolarda görüşənə dək. Bay bay.